Bir anlığa təsəvvür edin ki, indi bizim orada nəzarət buraxılış məntəqəmiz, sərhət və gömrük nəzarətimiz olmayardı. Gör indi oradan qanunsuz yolla nələr daşılır. Bizim oradan bilmirdik kimlər gəlib gedir, nə daşınır. Müəyyən kəşfiyyat məlumatlarımız var ki, hərbi qüvvənin rotasiyası aparılır, silah sursat daşınır, minalar daşınır. Qanunsuz açıq kapı, belə deyək də, siyasəti aparılırdı orada. Bu bir. İkincisi, nə yaxşı ki, bu postlar artıq qoyulub. Mən buna küp strategiyası deyirdim, küpün ağzını bağlaması. Küpün ağzını indi biz bağlamışıq. İndi artıq nəzarət, bəli, Azərbaycan dövlətinin əlindədir. Mən bunu hər zaman təqdir eləmişəm, müdafiə eləmişəm, çağırmışam. Və çox da sevinmişəm o addımın atılmasına. Bir şey elə bilməliyik ki, bu beynəlxalq təşkilatlar həm də kəşfiyyat xidmətləri üçün bir platformadır. Mən bu sahədən bir qədər məlumatlı olduğuma görə deyirəm ki, o cümlədən Qırmızı Xaç Cəmiyyəti bir sıra kəşfiyyat xidmətləri tərəfindən istifadə olunur. Bu bir. İkincisi, hansı ölkənin ərazisində fəaliyyət göstərirlərsə, müəyyən müddətdən sonra o ölkənin xüsusi xidmət orqanları infiltrasiya eləyir, öz adamlarını yeridir xidmətin sıralarına və yaxud da ki, orada xidmət edilənləri ələ alır. Digər tərəfdən orada müxtəlif ölkələrdə pul müqabilində və yaxud da ki, başqa məsələlərə görə şantajla o platformalardan istifadə olunur. Amma bir məsələ var ki, əgər maşın bu təşkilata aid isə cavabdeh də olar. Bu mübahisəsiz bir məsələdir. Əgər onlar bu maşınla... Üstünə emblem vurulub və yaxud da hansı yollarla keçib, bu artıq qarşı tərəfi maraqlandırır. Emblem vurmaq nə deməkdir? Siz o emblemlə göstərirsiniz ki, bu maşın Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinə aiddir. Deməli, məsuliyyət də sizə. Məsələn, bilirsiniz nəyə oxşuyur? Elə bir hansısa bir diplomatik xidmətin Azərbaycanda da olubdur. Maşını var, səfirliyin maşınıdır. Məsələn, sərhətdə saxlayırlar, əvvəldən, bilirsiniz, diplomatik immunitet var, toxunulmazlıq var. Amma əvvəldən kəşfiyyat məlumatı varsa, misal üçün, orada böyük həcmdə narkotik deyəki daşınır. Xidmət, sərhət xidməti müvafiq qurumlarla bir ki, onu saxlayıb yoxlaya bilər. Ona hüququ var və sübut ortaya qoyacaq. O baxımdan bizim də görünür kəşfiyyat xidmətində bu məlumatlar olubdur və onlar, bilirsiniz, orada indi müasir həm kəşfiyyat məlumatları olur, həm də indi bu sərhətlərdə elə müasir texnoloji qabaqsal abadanlıqlar var ki, onlar kənardan da bagajın içərisində nə var, demək olar ki, onu göstərirlər. Orada müxtəlif, məsələn, bizim kinoloqlarımız orada fəaliyyət göstərir, itlər deyək ki, fəaliyyət göstərir və s. Yəni, burada suyu istifadə halları var və əsas məsələ bu deyil. Əsas məsələ Azərbaycanın orada bu fəaliyyəti dayandırmaqla suverenliyini nümayiş etdirməsidir. Sərhət toxunulmazlığını və suverenliyini nümayiş etdirməsidir. Mən buna yüksək siyasi qiymət verirəm və əsas da bunu hesab edirəm. Sizin dediyiniz məsələ əslində texniki məsələdir. Amma Azərbaycan bunu konvertasiya eləyir, siyasi məsələyə çevirir, diplomatik, birazdan danışı olacaq, diplomatik məsələyə çevirir və bu platformada buranın sahibi özü olduğunu göstərir. Yəni, bu torpağı, bura Azərbaycan torpağıdır, burada nəzarət. Azərbaycanın da bizim yurisdiksiyamızı işləyir və bizim qanunlarımız işləyir. Siz də əgər buradan sərbəst gedib gəlmək istəyirsə, qanunları əməl edin.